Salam, hər vaxtınız xeyir olsun. Riyaziyyat 4-cü sinif çalışmalar kitabından video izahlarımıza davam edirik. Növbəti mövzumuz ədədlərin müqayisəsi mövzusudur ki, bu mövzu haqqında qısacə olaraq məlumat verək, daha sonra çalışmaların izahına keçərik. İlk öncə bildirmək, ədədləri müqayisə edərkən ədədlərin ə, hansının böyük, kiçik və ya hələ bir-birinə bərabər olduğunu ə, tapırıq və ə, soldan sağa yazmışam ilk olaraq böyükdür işarəsi daha sonra kiçikdir və bərabərdir işarəsi. Bir şeyə diqqət yetirin ki, bəzən böyükdür kiçikdir işarəsi səhv alınır. Həmişə qayçının ağzı böyüyə doğru açıq olur və ədədlər müqayisə edilərkən, məsələn, müqayisə zamanı deyiləndə birinci ilə, yəni birinci ədədə görə deyil, məsələn, birinci ədədin ikincidən böyük və ya kiçik olduğu deyilir. Məsələn, ki deyək 5 də 3-ü müqayisə edirlərsə, deyə ki, 5 nədir? böyükdür 3-dən. Və ya hətta 3-lə 5-i müqayisə edirsə, deyə 3 kiçikdir 5-dən. Yəni kiçikdir işarəsi ona görə bu kiçikdir. Yəni ağzı həmişə nəyə tərəf olacaq? böyüyə tərəf açıq olacaq. Və ya hətta 5 bərabərdir 5. O zaman bərabər işarəsi qoyulacaq. Keçirik Qaydalar haqqında məlumat verək ki, biz müqayisə zamanı hansı qaydalara diqqət etməliyik, hansıları bilməliyik. Qayda 1-ci qayda yazır ki, müqayisə zamanı rəqəmlərin sayı çox olan ədəd böyükdür. Yəni müqayisə zamanı ilk öncə çox rəqəmli ədədləri müqayisə ediriksə, bu ədədlərin rəqəmlərinin sayına baxırıq. Məsələn, yazsaq 375, digər tərəfində də yazaq ki 1150 5. Əlbəttə ki, burada 1155 nədir? 375-dən böyükdür. Çünki rəqəmlərinin sayı çoxdur. Burada ə, minlik mərtəbəsinə qədər ədədlər davam edib, rəqəmlər davam edib, amma mərtəbə davam edib, daha doğrusu, digər tərəfdə isə ən böyük mərtəbə yüzlük mərtəbəsidir. Ona görə də müqayisə zamanı ilk öncə nəyə baxırıq? Nəyə diqqət edirik? Müqayisə olan ədədlərin diyagramların sayına diqqət eləyəcəyik. Keçə ikinci qayda, ikinci qaydada yazır ki, bərabər rəqəmli ədədlərin müqayisəsi zamanı böyük mərtəbədən başlayaraq baxıldıqda rəqəmi böyük olan ədəd böyük, digər ədədin eyni mərtəbəsində kiçik rəqəm olan ədəd kiçikdir. Məsələn ki, eyni rəqəmli ədədlərdir. Deyək ki, bərabər rəqəmli hər birinin üç rəqəmli götürə bilərik. 475, digər tərəfdə 680. 80 olmasın 613. Nəyə baxırıq? Diqqət edirik ki, ilk öncə böyük mərtəbələrdən baxırıq. Eyni mərtəbə, məsələn, biri 6 ilə başlayıb, digəri 4-dən. Əlbəttə ki, hansı böyük olacaq? 6 ilə başlayan böyük olacaq. Və ya əksinə mərtəbələrin sayı artır, deyək ki, Və burada diqqətlə fikir veririk. İlk öncə baxırıq böyük mərtəbələr nədir? 1-ci məsələn ki, 10 minlik mərtəbəsi hər ikisində 4-dür. Minlik mərtəbəsi hər, hər ikisində neçədir? 1-dir. Və bu zür davam eləyərək sona qədər davam eləyərək mütləq əgər biri hansısa böyükdüsə, yəni böyükdüsə, o zaman o böyük seçirik, böyük olanı seçirik. Məsələn ki, burada nə oldu? 3 də hər ikisində 3 oldu. 4 4 oldu. Sonuncu rəqəmdə nə olacaq? Biri 6-dır, digəri 7-dir. Və həmişə belə olar mı? Xeyr. Məsələn ki, biri hər ikisi 6 də ola bilərsə bərabər işarəsi qoyarıq və yaxud da məsələn görürük ki, burada nədir? Biri 41346-dır. Yəni hələ ki bunu oxumaq da olur. 41347. Yəni daha mürəkkəblər olarsa, yəni ədədi oxumaqla da demək olur. Amma diqqətli fikir verilsə, bir də nə var? Bir də gözlə görürük və mərtəbələrə baxdıqca artıq müəyyənləşdiririk və ya tə qarışıq da ola bilər. Qarşıda hardasa məsələn ki, ə, çaşdırıcı olaraq məsələn verilə bilər. Belə bir ədəd veriləcək. Sadəcə nə var? Diqqətlə fikir verin burada. Yəni iç iki mərtəbə, yəni böyük mərtəbələr, ikisi də 37 düzdür, 37, digəri 6 düzdür və gəl ortada neçə yüzlük mərtəbəsinə çatanda biri 340, 300-lə 3-lə başlayır, digəri neçə ilə başlayır? 2-ilə başlayır. Əlbəttə ki, 3-lə başlayan böyük olacaq. Yuxarıda da nə idi? Sonu 7, sonuncu rəqəmi, yəni ki, gəldi təhlil mərtəbəsinə qədər digər mərtəbələr eynidir. Sonuncu təhlil mərtəbəsində duran rəqəmlər böyük olan böyükdür. Yəni mərtəbələr müqayisə edilə edilə sona qədər davam edir. Hansı ki, sonda fərqli bir mərtəbə olarsa, bu mə hansı böyük mərtəbədə hansı ki, həmin mərtəbələrdə böyük rəqəm yazılan ədəd böyükdür. İsə bu qədər. Keçirilik növbəti çalışmalara, çalışma deyəmirəm, qaydalara Növbəti qayda 3 üç, 3-dən yazır. Yazır, biri hərf, digəri ədəd olan nisbətlər bərabərdirsə, böyük ədədə bölünən hərf böyük, kiçik ədədə bölünən hərf kiçikdir. Bu o, qaydanı bilmək lazımdır, çox lazım olacaq, yəni çox yerdə işlənir. Nisbətlər deyəndə nədir? Yəni nisbətlə də bölünməsi. Biri hərfdir, digəri ədəddir. Məsələn, A bölünsün 7 = məsələn deyək ki, B bölünsün 6 bərabərdir c bölünsün məsələn 5. Deyir ki böyük ədəd, ədədə bölünən hərf böyükdür. Böyük ədədə hansıdır? Burada bölündü a bölündü. Deməli a böyükdür də b-dən də c-dən də böyükdür. Yəni e, burada böyük hərfə e, böyük ədədə bölünən hərf böyükdür. Yəni bu cür əgər ki qarşımıza çıxarsa, müqayisə eləmək lazım olarsa nə olacaq? Və ədədləri müqayisə eləyərkən h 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 rastımıza çıxmasın, amma gələcəkdə mütləq bunlarla qarşılaşmış olacağıq deyək, eynədik bu haqda məlumat verməli. Qayda 4-də nə yazır? Yazır ki, biri hərf, digəri ədəd olan hasillər bərabərdirsə, böyük ədədin vuruğu olan hərf kiçik, kiçik ədədin vuruğu olan hərf böyükdür. Yəni ki, ədədlə hasildirsə deməli nədir vurğu olacaq? Burada da deyək ki, A vurus A vurusun 5 = B vurulsun 4 bərabərdir c vurulsun 7. İndi buradan nə dedik ki, böyük ədədin vuruğu olan hərf kiçikdir. Burda böyük ədəd hansıdır? c-dir. Deməli c kiçikdir. Ən kiçiyi c olacaq. Yəni kiçikdən böyüyə doğru yazırıq. Kiçiyi c oldu. Daha sonra nə olacaq? a-dır. Deməli növbəti oldu a və ən böyüyü də nə olacaq? Yəni hansının ki vuruğu, hansı hərfin ki vuruğu kiçikdir, bu ədəd böyükdür. Bu qədər. Keçək növbəti qaydaya görə nə yazır? Yazır ki, biri hərf, digəri ədəd olan fərqlər bərabərdirsə, çıxılanı böyük ədəd olan, hərf böyük, çıxılanı kiçik ədəd olan hərf kiçik. Məsələn ki, yenə də yazaq. A - 5 = B - 8 = C - 3 İndi diqqətlə fikir verək. Deyir ki, çıxılanı böyük olan ədəd nədir? Böyükdür. Böyük olan hərf başdır. Böyük olan hərf böyükdür. İndi çıxılanı böyük olan hansıdır? Burada 1-in çıxılanı 5-dir, digərinin çıxılanı 8-dir, C-nin də çıxılanı 3-dür. Əlbəttə ki, B-nin B burada nədir? B-nin çıxılanı 8 olduğuna görə nədir? B böyükdür. O zaman kiçikdən böyüyə doğru yazırıqsa, çıxılanı kiçik olan C-dir. C kiçikdir. A-dan, A da kiçikdir, nədən? B-dən o qədər keçək növbəti çalışma çalışma dair qayda üzrə sə. Qayda 6-da -ya, nə yazır? Yazı biri hərf, digəri ədəd olan cəmələr bərabərdirsə toplananı kiçik olan ədəd böyük, toplananı böyük olan hərf kiçikdir. Ə, ədəd yazmışam burada. Ə, yəni hərfdir. Üzrə sə. Deməli əgər şey yerədə Hərflən ədəd toplanılır. Deyək ki, a / 8 = b / 3 = c / 2. Hansı böyük olacaq? Əlbəttə ki, toplananı böyük olan nədir? Kiçikdir. E, toplananı kiçik olan dedik nə idi? Toplanı e, kiçik olan böyük olacaq. Toplanarlara bax burda yazılıb. Toplanarı kiçik olan böyük olacaq, böyükdür. Toplanan kiçik olan hansıdır? C. Deməli ən böyük C-dir. Sonra B gəlir, ən kiçik də A-dır. O zaman olacaq A kiçikdir B-dən, B də kiçikdir nədən? C-dən. Yəni bu bərabərsizliklər qarşımıza çıxacaq. Ola bilsin ki, hal-hazırkı çalışmalar, ki, həlliləri Namazovun kitabından qarşımıza çıxmasın, amma gələcəyidə qarşımıza çıxacaq deyə ədədlərin müqayisə zamanı rastımıza çıxacaq deyə biz bu qaydaları mütləq bilməliyik. Ona görə də qaydalar haqqında qısaça olaraq məlumat verdim keçirik çalışmalar izahına. İlk təhlilma 1 bir, birdə görək nə yazır. Yazır ki, hansı ədəd kiçikdir. Hansı ədəd kiçikdir deyəndə e, məsələn 803-nı 915-inə müqayisə edib. Baxırıq ki, rəqəmlərin sayı ikisi də bərabərdir və ən böyük mərtəbədən müqayisə edə-edə edir edir, davam edirik rəqəmləri. Ən böyük mərtəbədə, yüzlük mərtəbəsində 1-də 9-u, digərində 8. Əlbəttə ki, 9 olan böyük olacaq və yazırıq ki, 800 kiçikdir 915-dən. İkincisinə baxırıq. Rəqəmlərin sayı yenə də eynidir, beş rəqəmli ədəddir. 1-ci böyük mərtəbəyə baxırıq, yəni 10 minlik mərtəbəsinə baxırıq. Hər ikisində nədir? 5-dir. Növbəti mərtəbəyə baxanda görürük ki, birinci ədədin onlu minlik mərtəbəsində üzv, minlik mərtəbəsində 6-dır, digərində 5-dir. Əlbəttə ki, minlik mərtəbəsi 6 olan rəqəm daha böyük olacaq. O zaman 56707 böyükdür 55803-dən. Növbəti 3-ə 3-cü ifadəyə baxırıq. Burda da yenə də nədir? Rəqəmləri bərabər olan ədədlərdir və birinci ee minlik mərtəbəsində duran hər ikisində 7-dir, növbətində isə yüzlük mərtəbəsində biri də 8 durur, digərində nə sə durur? 5 durur. Əlbəttə 8 5-dən böyük olduğuna görə bir, birinci ədəd böyük olacaq ikinci ədəddən. 4-ə baxırıq. 4-də nədir? 4-də də rəqəmləri bərabər olan ədədlər. Hər ikisi 6 rəqəmli ədəddir. İlk 3 rəqəmi nədir? 101-dir. Burada da 101-dir. Yüzlük mərtəbəsinə gəlib çatdıqda isə birincisində 2-dir, digərində 1 olduğuna görə əlbəttə 2 1-dən böyükdür. Burda da nə olacaq? 101.213 böyük olacaq 101.101-dən. 101 Çalışma 2-yə keçək. 2-də nə yazılır? Hansı ədəd böyükdür? Hansı ədəd böyükdür? E, o zaman e, yenə də eynidirik. İlk öncə rəqəmlərin sayına baxırıq. Ədədin rəqəmlərinin sayına e, hər ikisində 4 rəqəmlidir. Böyük mərtəbələrdə yerləşən e, hansı kiçikdir? E, mən heç bunu e, həmişə kiçikdir, də fərqi yoxdur. 9 15 kiçikdir. Yəni fər müqayisə etdikdən sonra hansı kiçikdir, hansı böyükdür, bu e, fərq elənməyəcək. O 803 kiçikdir 9 15-dən isə. Deməli nə olacaq? E, digərində də nə olacaq? 55800 kiçik olacaq. Yəni hansı kiçikdirsə, amma əslində birinciyə nisbətən oxunur. Digərində dədir hansı ədəd böyükdür? Hansı ədəd böyükdür? 8-lə başlayan böyük olacaq böyük işarəsini qoyuruq. İkincisində 78-dir deyəndə 77-dir. Yəni ki, birinci mərtəbələri ə, yəni min, on minliş mərtəbəsi bərabər olsa da minliş mərtəbələri fərqli olduğuna görə minliş mərtəbəsi 8 olan 7-dən böyük olacaq. Baxırıq yenə də e, rəqəmləri bərabər olanlardır. 6-dır, digərində ə, 6, 1 burada, digərində 0 olduğuna görə 1 0-dan böyük olacaq növbəti nə oldu 9 915 1909 914 897 91 bərabərdir gəldi 5ə keçici çatdı 5 4-dən böyük olduğuna görə nə olacaq birinci ədəd ikincisindən böyük olacaq. Ədədləri müqayisə eləyin deyir. 3ə baxırıq, 3dələ yazır. Yazır ədədləri müqayisə eləyin. 707 birincisində, digərində 817 rəqəmləri eynidirsə, birinci rəqəm 7-dir, digərində 8-dir. Buradan da birbaşa məlum olur ki, ikinci ədəd birinciyəndən böyük olacaq. Yəni birinci kiçikdir ikincisindən. Eee, yəni ikinci ifadəyə baxırıq. 8 8 7 7 3 3 gəlir yüzlük mərtəbəsindən sağa. Burada 0-dır, burada isə 1-dir. Deməli 1 e, 0-dan böyük olduğuna görə birinci ədəd kiçik olacaq ikincisindən. Üçə baxırıq. 391, digərində 90-dır. Deməli 90 nə olacaq? Kiçikdir 91-dən. Yazırıq ki, 91 1781 böyükdür 90915-dən. Yenidə rəqəmləri bərabər olan ədədlərdir, rəqəmlərinin sayı bərabər olan ədədlərdir, bərabər rəqəmli. Və birincisi 1-dən bir başlayır, digəri 2-ni başlayırsa, deməli 2 nə olacaq? Böyük olacaq 1-dən. Ona görə də ədəd də böyükdür. Növbəti ədədə keçirik, növbəti ədədə ədəd, növbəti çalışmaya keçirik. Növbəti çalışma 4. -4 dəyərlə şəkli ədədləri azalan sırayla yazın. Azalan sırayla yazın. Yəni ilk öncə böyüyü yazırıq, daha sonra ondan kiçil. Baxırıq ki, rəqəmləri nəyinirik? Yəni müqayisə ediriksə ən böyüyünün rəqəmləri də çox çox olmalıdır. Rəqəmləri yəni çox olan ədəd böyük olacaq. 2 dərəcə ədəd var ki, rəqəmləri 6 rəqəmlidir. Amma biri 9-dan başlayır, digəri 8-ə. Əlbəttə ki, 9-dan başlayan nə olacaq? Böyük olacaq. Yazırıq 9 90 nə? 915.000 915. Yəni ən böyüyü yazırıq. Azalan sırayla yazırıqsa, daha sonra ondan kiçik yazaraq 807.000 nə çıxacaq? 807. Bundan kiçiyi hansıdır? Yəni ikisini yazdıq, yazılanların üstünə xətcək çəkdik. Sonra ə, baxırıq, 5 rəqəmli ədəd var, 2 dənə. Biri 81-dir əvvəli, digəri 87-dir. Əlbəttə 87, 87 böyük olacaq. 87 olanı yazırıq. Burda yerləşməyəcək deyə. Diqqətli olaq. Yəni birinci ədədi yazırıq, bu 1. Ən böyükü. Sonra 2 bu, 3, 4. Gəldi yazdıq. Hansı qaldı? Biri dörd rəqəmlidir, digər üç rəqəmlidir. Deməli, bu nə olacaq? 5-ci, bu da 6-cı. Yəni 6-cı yerdə duran ən kiçikdir. Azalan sıra ilə yazırıq. Növbəti nə oldu? Yenə də e, burada 1 olacaq, 2. Nəyə görə 1? Çünki rəqəmləri bərabər olursa, azalan sıra birinci böyüyünü yazırıq. Birinci hansı da ən böyükü e, 9-dan başlayıb yüzlük, yüz minlik mərtəbəsidir. Digərinin 8-dən başa və 9-dan başladığına görə böyükdür. Digəri kiçik olacaq ə növbətinə baxırıq ki 4 4 beş rəqəmli yoxdur. Yəni ki beş rəqəmli bir dənə var, bu da 3-cü ədəd olacaq. 4 rəqəmli bir dənə var, bu 4-cü olacaq. 3 rəqəmli bir dənə var, bu 5-ci olacaq və 6-cı ədəd də, yəni ən sonuncu, ən kiçiyi də 57 olacaq ki, bu da 6-cı ədəddir. Yəni bu şəkildə sıraya düzəririk və azalan sırayla davam edəcək. İlk öncə böyüyü yazırıq. Yəni 1 bir, birinci yerdə duran ədəd böyükdür. Çalışma 5-ə baxırıq. 5 dənə yazı yazın. Ədədləri artan sıra ilə yazın. Artan sıra ilə deyirsə, yəni ilk öcü kiçiyi yazırıq, daha sonra böyüyə davam edirik. Ə, ən böyüyü sonda. Ən kiçiyi burda hansıdır? Rəqəmləri az, ə, yəni ki, az olan ədəd kiçikdir. Deməli, ən kiçiyi olacaq nə? 797. İlk öncə 1-ci olaraq 797-ni yazırıq. Daha sonra baxırıq ki, 4 rəqəmli ədəd neçədən var? 1 dənə var. 1 dənə, var. dənə varsa deməli 2-ci də bu olacaq. 5 rəqəmli ədədlərə baxırıq. 5 rəqəmli ədədlər 2 dənə var. Biri 1-lə e, başlayır, digəri 9-la başlayır. Əlbəttə ki, 1-lə başlayan kiçik olacaq, 3-cü bunu yazırıq. 4-cü də məlumdur. E, Digərini yazırıq. Bir də 5 rəqəmli ədəd 1 dənə də var. Üzrə sayın və 2 dənə görmüşdüm. 5 rəqəmli ədəd 66666 da var. Deməli nə olacaq? 4-cü budur. 5-ci e, 91577-dir və sonuncu, 6-cı ən böyüyü də 77873-dür. 2-yə baxırıq, 2-ci ifadə nə yazıb? Yenə də ən kiçiyini tapırıq. Ən kiçiyi rəqəmləri az olandır. 1-ci Nə olacaq? 917 olacaq. Daha sonra 4 rəqəmli ədədlər görə neçə dənədir? 1 dənədir. Bu da olacaq nə? 2-ci olacaq. 5 rəqəmli ədəd neçə dənə var? 1 burdadır. 1 dənə 5 rəqəmli ədəd var. Deməli bu da 3-cüdür. Daha e, digər 3-ü hamısı e, 6 rəqəmli ədəddir və bunların içərisində ən kiçiyi əlbəttə ki, hansının ki, e, böyük mərtəbəsi kiçiklə başlayıb, bu kiçikdir deməli 4-cü ədəd bu olacaq. Digər ikisində 808, 808 7 burada var, digərində 6 varsa, deməli 5-ci budur, 6-cı da axırıncısı, ən böyüyü 808617 olacaq. Bağışlayın. Eee necə 617 olacaq? 7 böyükdür 6-dan. Əlbəttə biz kiçikdən doğru yazırıq. Ən böyüyü 808719 olacaq. Bu 5-dir. 6-cı ən böyüyü isə 808719 olacaq. Keçiririk növbəti çalışmaya. Mənimlə gəlçə e, burada qaranlıq qalacaq bir şey yoxdur. Əgər ədədləri yazırıqsa, uşaqlara məsələn yazdırırıqsa, o zaman məsələn ki, artan sıra ilə yazırıq. Yazanda nə oldu? 1-ci ədədi hansını yazdık? 1-ci ədəd məsələn yuxarıda 797 yazırıq. 797. Kiçikdir. Hansından? 2-ci nədir? 8191, 8191. Kiçikdir. Hansından? 3-cü ədəd hansıdır? 10731. 10731. Kiçikdir. Hansından? 4-cü e, ədəd 66666, 66666. Daha sonra nəticə gəlir. 5-ci ədəd 91000 91577 və sonuncu e yes, satmadığına görə sonucunda 6-cı ədədi bucür davam eləyib yazırıq. Növbəti çalışmaya keçək. 6 görə 6 də nə yazır? Yazır. Müqayisənin doğru olması üçün boş xanalara hansı rəqəmlər yazılmalıdır? Hansı rəqəmlər? Yəni bir rəqəm yazm yazmayacaq. Bir neçə rəqəm yaza bilərik. Baxırıq, ilk ədədə, ilk ifadəyə baxırıq. 1-ci tərəf böyük olmalıdır. Nə var burada? 367 var. Yəni ki, son 3 mərtəbəyən əmələ gətirdiyi ədəd rəqəminin 367-dir. Deyəndə 183-dür. Yəni biz bura 6-dan 6 da daxil olmaqla 6-dan bük istənilən rəqəmi yaza bilərik. Hansıları yaza bilərik? Burada qarşısına yazaq da birinci ifadəni yazaq. Yaza bilərik 6, 7, 8 9. 915 rəqəm yoxdur ki, bu qədər yaza bilər. Nəyə görə? Çünki 6 bura yazsaq, 5 yazsaq mütləq 5 kiçik olacaq, rəqəmlər bərabərdir. Əlbəttə ki, bu bərabərsizlik doğru olmaz. 6 5-dən böyük olduğuna görə, əslində ikinci tərəf böyük olmalıdır. Amma 6 nəyə görə yaza bilər? Çünki 6-dan, yəni minlik mərtəbəsindən kiçik mərtəbələrdə duran rəqəm 3-dür, digərində yəni 1-dir. Ona görə də 6 yazsaq belə bu bərabərsizlik doğru olacaq. İkincisinə keçirik. Görə ikincisində nə yazılıb? İkincisində ə, son rəqəm nədir? 1-ci 3'dür. Bunlar heç, yəni bu ortada duran rəqəmləri hansılar yaza bilərik? Demə 45-dir burada, 47-dir. 47-dirsə nə olmalıdı? Biz bura 4 yazsaq, əlbəttə ki nə olacaq? Böyük olacaq. Bərabərsiz doğru əslində 1-ci tərəf kiçik olmalıdı. Kiçik olarsa biz bura nə yaza bilərik? 4 yaza bilməyə, 4-dən kiçiklərini yaza bilərik. Hansılar olacaq? 3 yaza bilərik çi yaza bilərik, 1 yaza bilərik və 0. Deməli 2-ni də yazdık, keçirik 3-cü ifadədə nə yazıb? 16-dır, burada da 16-dır. Sonu 23 17. 23 birinci tərəf böyük olmalıdı. Biz bura 4 yazsaq, burada 4 var çünki, bura 4 yazsa bu bərabərsizlik doğru olmaz. Birinci də birinci tərəf kiçik olacaq. Çünki 417 olacaq. Burada 423-dür. O zaman nəyə en kiçiyi 5 yaza bilərik və 5-dən böyük istənilən rəqəmi yaza bilərik. Üçüncüsündə nə yazdık? 5 yazdık. 6 yaza bilərik, 7 yaza bilərik, 8 yaza bilərik və sonuncusu 9 yaza bilərik. Keçdik 4-cü ifadəyə. Görək 4-cü ifadədə nə hansıları yazaq? 236, 236, 236. Sonuncusu 8-dir, burada 2-dir. Nə olmalıdır? E İkinci tərəf böyük olmalıdır. İkinci tərəf yəni ki biz ikinci tərəfdə e, yəni burada yazılmayan mərtəbə onluq mərtəbəsi, ikinci tərəfdə onluq mərtəbəsində 4 yazılır. Biz bura 4 də yazsaq, burada 42 olacaq. Digər tərəf nə olacaq? 48-dir. Yəni biz burada 42 yazsaq, bərabərsiz düz olar. Yəni ən kiçiyi 42 -ki yaza bilərik. Yəni, ən böyüyü 42 yaza bilərik, daha doğrusu, yəni 42-dən böyüyünü yazaq. 41, e, 42 deyəmi? Burada 4 yox, 5 yazsaq artıq birinci tərəf böyük olacaqdır. Çünki 4-dür burada burunda 4 yaza bilərik, ən böyük. 4 və 4-dən kiçiklərini yazırıq: 4, 3, 2, 1 və 0. Deməli, 5 dənə də burada rəqəm yaza bilərik. Sonuncusuna baxırıq, sonuncusu e, nə olacaq? 10 minlik mərtəbəsi, 10 minlik mərtəbəsində birinci tərəfdə nə var? 10 minliyi, e, minliyi bir yerdə baxmaq lazımdır. 54-dür. Burada da biz 5 yazsaq 57 olacaq və 57 böyük olmalıdı əslində 54-dən. Burda isə 54-ü bölüşdür. Deməli biz bura 5 yaza bilmərik. Ən böyük neçə yaza bilərik? 4 yaza bilərik. Onda 5-ci ifadədə də 4 və 4-dən kiçikləri yaza bilərik ki, bu da 4, 3, 2, 1, 0 edəcək. 6-ya baxırıq. 6-cı ifadədə nədir? Minlik mərtəbəsidir. Minliklə digərinin nədir? 49. Burada 4 yazsaq 48 olacaq. 48 kiçikdir 49-dan. Deməli biz bura nə yazırıq? Ən azı 5 yazmalıyıq. 5 yazmalı ki, bərabər 58 olmalıdır digər 49. 5 və 5-dən böyüklərini yazırıq. 5, 6, 7, 8, 9. Sonuncu rəqəmdə 9. -dur isə so, bu qədər. Belə gəldi ki, qaranlıq qalacaq bir şey olmadı. Nəyə görə bunları yazdığımız da, çünki biz elə rəqəmlər yazmalıyıq ki, nə olsun, bərabərsizlik doğru olmalıdır. Quran silək. Davam əliyish növbəti səhifə 7 görə 7 dənə yazır. Yazır ulduzun yerinə kiçikdir və ya böyükdür işarəsini yazın. Kiçikdir və ya böyükdür işarəsini yazırıqsa, o zaman ikinci ədədləri müqayisə edirik rəqəmləri bərabərdir. Deməli rəqəmlər bərabərdirsə nə olacaq? Ən böyük mərtəbədə duran rəqəmi böyük olan böyükdür. Burada 8-dir, digər tərəfdə 7-dir. Deməli nə oldu? 81700 böyükdür 7699-dan. 30, birincisi 3-dür, getdi. Eyni olacaq 1. Burada 4-dürsə 4 olan böyükdür. Yazdıq. 1-lə başlayır, rəqəmləri eynidir. Biz bunu da baxaq, rəqəmləri eynidir. Bəli, rəqəmləri eynidir. Bəli, 6 hər ikisi 6 rəqəmli ədəddir. 1-ci baxırıq, ən böyük mərtəbələri müqayisə edirik. 1-dir, digəri 2-dir, 2 iki olan böyük olacaq. Sonuncu yəqin ki, burada görsənmir. düşməyib. Məhəllə gəlmiş, bunlarda rəqəmləri bərabər olandır və rəqəmləri bərabər olandırsa 81, burada 8-lə başlayır, digəri 9-la başlayır. 9-la başlayan böyük olacaq. Və eləcəki burada hər hansı bir ədəd də rəqəm də olmalıdır. Bu qədər keçək növbəti çalışma 8-ə. 8-ələ yazır. Yazır ki, rəqəmlərinin cəmi 8 olan üç rəqəmli cüt hədəlləri azalan sırayla yazın. Rəqəmlərinin cəmi 8 olan ən böyük ədəd 800-dür. 800 ən böyük yazdı. Daha sonra nə edirik? Yavaş-yavaş azalan sırayla gedirik. Deməli, e, nə olacaq? Diqqətli olun. 8 yazdıq bura bu 8 1 vahid azaldı nə olacaq digərləri e, əgər azalırsa ilk öncə eynidirik onluq mərtəbəsini qaldırarıq daha sonra onluq mərtəbəsi yerəcək e, təhlikə mərtəbəsi qalxacaq bunlar 7 110 sonra da 701 7-lər qutardı hər mərtəbə elə bil ki necə olacaq 8-dən 1 dəfə 800-lə var 2 dəfə 700-lə var 3 dəfə 600-lə var 600, var. 600 necə olacaq 620. Daha sonra 601. Daha sonra isə 602. Üç dənə də burada var. Yə, əslində yerləşmədiyinə görə mən elə bilirəm ki, bu 1-ci, 2-ci ədəd, 3-cü, 4, 5, 6. Azalan sırayla yazırıq da. Daha sonra 5-dən başlayacaq. 530 olacaq. 520 1 olacaq. 500 12 olacaq, 503 olacaq. Növbəti nə olar? 400-dən başlayan hamısını gələcək yazaq, çünki hamısını istəyir. 400-dən başlayan yazırsa, 440 olar. Sonra nə isə olacaq? 400 30 1 olar. 400 22 olacaq. 413 olacaq və 403 olacaq. 300-dən başlayan, yəni bunları sona qədər deyir, yazın. Elə deyir də. Yoxsa yazırsan, azalan sırayla yazın. Yazırıq, 1-i yazırıq. Bu 7 rəqəmi, cəmi 7 olan üç rəqəmli tək ə, ə, tək cüt ədəd. Üç cüt ədədləri yazın, bağışlayın mən yaxşı oxumamışam. Yaxşı üç cüt ədədlər, yəni bunların hamısının yazılması artıq ha hə, cüt ədədləri yazın mən bu sözü bax bunu unutmaq lazım deyil burada üç rəqəmli cüt ədədləri yazın deyirsə 800-dür. Daha sonra neçədir? E, 710-dur. Artıq 701-i yaza bilmirik. Daha neçə olacaq? 620-dir. Amma 600 neçəni yaza bilərik? 602-ni də yaza bilərik. amma 611-i yaza bilmirik, e, yaza bilmədi bizə görə də. Digərini yazırıq çünki e, tək ədədlər istəmir, acaq düttülər istəyir. 500 30-u yaza bilərik. 500 21-i yaza bilmirik, 512-ni yazırıq. Ancaq düttülləri yazırıq. Deməli nə oldu? 400 40-ı yazırıq. 431-i yaza bilmərik, 422-ni yazırıq. 413-ü də yaza bilmərik. 400 eee 404-ü yazırıq. Növbəti nə olacaq? 350 olur. 350-ni yazdıq mı? 340 1-i yaza bilmərik. 330 2-ni yazırıq. 332. 323-ü isə yaza bilmirik. Gəldi 310. 4-ü yazırıq. 314-ü yazırıq, 305-i də yaza bilmərik. 200-ə gəldik. 200 200 neçədir? 260-ı yazırıq. 250 neçə olacaq? 1-i yaza bilmərik. 240 2-ni yazırıq. 242-ni yazırıq. 230 neçə gələcək bundan sonra? 233 gələcək ki, bunu yaza bilmərik. 233 220 4-ü yaza bilərik. 215-i yaza bilmirik, amma 206-nı yazırıq. Yarısını yazarıq, yarısını yazmırıq da belə deyək. 100 gəldi, artıq nə isə 170-i yazırıq. 150, 161-i yaza bilmərik. 100 50 2-ni yazırıq. 140 ə 3-ü yaza bilmərik. 130 4-ü yazırıq. 120-ni yaza bilmərik. 110 110 neçə? 116-nı yazırıq və sonuncusu da heç bir sonusu 116-dır. Daha başqa birini yaza bilmərik, çünki digərləri tək ədədlərdir. Bu qədər ə neçə də ədədi var? 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 dənəsini yazdıq. 20 dənə ədədi yazdıq. Əslində 20-dən çoxdur. Amma bir hissəsi tək ədədlərdir. Ona görə də 20 ədəd yazdıq. Cüt bizdən isə cüt ədədləri istirir. Mən elə gerçi tək ədədləri özünüz yazarsınız. Keçək çalışma nömrə 10-a. Onda nə yazır? Yazır ki 31783 < A-dan, A < B-dən, B, B < 31789-dan. Diqqətli olun. Deyir ki, müqayisədə hərflərin yerinə hansı ədədləri yazsaq müqayisə doğru olacaq? 83 yəni 3-dür, 3-dən 9-a qədər. Yəni digərlərini yaza bilərik. Məsələn ki 31780 4 verə bilərik bura. Neçə oldu? Hansı ədədlər? Deməli 31784 A ola biləcək. B neçə olacaq? B bərabərdir 31700 A-nın yerinə demir. Burada e, 31780 5 olacaq. Digər tərəfdən A neçə ola bilər? A-ya daha da qiymət verək. 31785 qiyməti versək, burada 31786 olacaq. B digər tərəfdən də 31780 6 qiymətin A-ya versək 31700 80 7 qiymətində hansına verərik? B-yə verərik. 31787-ni A-ya versək 31 min, nə yazmışam? Mən burada 37 min yazmışam. 31788-i də B-yə verərik. Yəni ki, bu 3 4 barda daha doğrusu 4 variantdan hər hansı birini yaza bilərik və bu variantları neyə bilərik? Digər, yəni ki çox yaza bilərik. Sadəcə bunları yaza yazmaqla kifayətlənmir. Yəni ki, A-nın 4 variantı, digərinin hər birinin 4, yəni 16 belə. 4-ü 4-ə vururuq, nə şey eləyir? 16. Deməli, 16 cür yaza bilərik. Yəni A-ya 31784 verdik, B-yə bu B-nin qiymətlərindən hər hansı birini verə bilərik. A-nın istənilən bir qiyməti B-nin e, nə olacaq? İstənilən 4 variantının hər hansı biri ilə yazıla bilər. 4 variantı ilə yazıla bilməz, daha doğrusu, yəni ki 31007 birincisi 4-ü ilə yazılacaq. İkincisi isə ikincisi digər 3-ü ilə yazılacaq. Üçüncüsü digər 2-si ilə yazılacaq. 4-üncüsü də sadəcə bu 1-i ilə yazılmış olacaq. Burdan da məlum olur ki, neçə deyir ki, nə deyir? Yerini hansı ədədləri yazsam müqayisə doğru olacaq. Amma soruşsa deyir ki, hansı ədədləri yasa bu ədədləri yasa doğru olacaq. Amma bu bir qədər ə əslində bucür olmamalı idi, başqacür değilməli idi. Məsələn ki ə neçə variantda, yəni neçəcür yazıla bilər. O zaman məsələn A-nın 1-ci qiyməti 31784, B-nin digər qiymətlərin hər birinə yazıla bilərdi. Yəni neçə variant olardı? 3 variant. Bunu, bunu yazmaq artıq ə, vaxt aparar, düzdür? Yəni qiymətlər hazır qiymətlər verə bilərik, bu qiymətləri verə bilərik. Bu qədər keçək, yəni A-ya aya ən böyük yəni ən kiçik e, 31784-ü verərik, ən böyükü də 31787-ni. B-yə də ən kiçik 31785-i, ən böyük 31787-ni verərik. Və bu e, bu sözdən başqa bir söz ehtiyac yoxdur. Buranı silək. Bir gələrdə silinsin. 11-də görək nə yazır. Yazır ki, 4, 6, 3, 7, 1 rəqəmlərinin iştiraki ilə 60 min 60 minlə kiçik rəqəmləri müxtəlif olan 5 rəqəmli ədədləri yazın. Sadəcə vaxt aparmaq, vaxt aparacaq. Nə olacaq? 60 minləndən kiçik yazırsa, nə olacaq? 6 ilə və 7 ilə başlayanları yazmırıq. Başlayanları a. sadəcə 4-lə başlayanları, 3-lə başlayan hamısını yaza bilərik. 4 Məsələn belə 7 6 3 1 hamsı vaxt aparacaq. Nə olacaq? 4-lə başlayaq. Bunların yerini dəyişdikcə ədədləri yaza bilərik. 4. İndiki 7 6 3 1 yazmırıq, 1 3 yazırıq. Yenidə 4 7 artıq 6-nı nəyin edirik? 3-ün yerini dəyişirik. 6 3 7 3 6 1 və yaxud da yazırıq 4 7 3 1 6. Yəni bu şəkildə sona qədər yazsaq, biz artıq bu günləri oturub bunları hamısını yazmalı olarıq. Vaxt aparacaq. Vaxt apardığına görə də ehtiyac yoxdur. Yəni siz yaza bilərsiniz. Yəni düşündürdüyü bir şey yoxdur burada. 12 12-də nə yazır? Yazır ki, 5 7 9 2 6 rəqəmləri 5 7 9 2 6 rəqəmləri iştirakilə 20000-dən böyük rəqəmlərin müxtəlif olan 5 rəqəmli ədədləri azalan sıra ilə yazın. Şu so, bu da azalan sırayla yazın eyni şeydir. Böyük, ilk öncə böyüyünü yazarıq. Böyükü hansıdır? 9-la başlayan. Dedik ki, birinci üçün bir dənə yazadıq, 9-u yazdıq. Daha sonra nə olacaq? 7 olacaq. 6, 5, 2. Yəni ən böyüyünü yazdıq. Daha sonra nəyin yeri? Şəh yavaş-yavaş yerini dəyişə dəyişə. Birini də yazaqdı. 9 7 6 yazdıq. 5 ilə 2-nin yerini dəyişərik. 2 5. azalan sırayla, azalan sırayla, hər ikisində azalan sırayla yazdıq. Bu qədər keçirik növbəti çalışmada görək nə yazır. Sonuncusu əslində çox ə, bu müqayisə, əs, bu müqayisəni mən gözləmirdim. Yəni ehtiyac yoxdur bunları yazmağa. Sadəcə ə, vaxt aparacaq işlər çalışmalardı. 13-də də yazır. Yazır 1 3 5 7 rəqəmlərindən bir ə, bir dəfə istifadə etməklə kvadratlarda elə ə, kvadratlarda elə yazın ki, müqayisə doğru olsun. Yə bu bir qədər ə, maraqlıdır. Sadəcə 1 3 5 7 rəqəmlərindən isə həmişə böyükdən başlayıb böyük mərtəbədən baxırıq ki, burada neçədir? 2. Biz bura 1 yazsaq, digər tərəfdə 1 yazırıq. 1 yazırıqsa, digərini özümüz təyin etdiyimizə görə biz bura 1 yaza bilərik. 1 yazdıq, yenəyərik, burada da 1 oldu. 5d isə 5-dən kiçiyi yazmalıyıq bura. Neçə yaza bilərik? 3 yaza bilərik daha sonra baxırıq ki nədir burada 2 1 3 3'dür. Burada amma 4 də axı 4 böyükdür. Ona görə də 3 yaza bilmərik bura. Üzrə xin. 3 yaza bilmərik. Bura nəçə yazmalıyıq? Bura 4 5 yazmalıyıq. Burada 4 var çünki biz bura 5 yazmalıyıq. Burada isə artıq 3-ü yaza bilərik. Növbətini axırında 7 qaldı fürsə. Keçiriş növbəti çalışma. Yenidə böyükdən başlayırıq. Böyüyü hansıdır burada? Bu nə oldu? Böyüyü burada 75.000 75.000 deyil, daha doğrusu 753.830. Neçə yaza bilərik bura? Burada ə, ən böyüyünü yazırıq. Nə cür böyüyün yazaq? Böyüyün yaz 75, burada 75 3'dür burda 3dür, burada 4. Hə, böyük digər tərəfdə də üzürlü sayıl. Sanki ədədlər bir qədər çaşdırıcı oldu. Demə böyük burdan başlayıb böyük tərəf sağda yerləşir. İşarələrə də fikir verməmişdik. Demə 75-dir. 75-dən sonra ə, digər taxta baxırıq. Burada 6-dırsa biz burada nə şey yazmalıyıq? 7 yazmalıyıq da ən azı 7 yazmalıyıq ki, bundan böyük olsun. Baxırıq bura. Deməli ə, yerləşən ədəd burada 2-dir. Bundan öncə nə var? 4 5 6. Yəni 4 5 4 7 5 4 yazım. 7 5 6-dır. 6 onsuz da böyükdür. İstənilən birini bura yazsaq fərq eləməyəcək. Biz məsələn bura elə 1 də yaza bilərik. 1 yazsaq belə yenə yəni, dəyişməyəcək. Amma diqqətli olaq bir dəqiqə. Deməli 2 5 yazırıq. 2 e, var, 5 var. Sonuncu burada 5-dir. Biz bura nə yazmalıyıq? E, bura 3-dür. Bura 5-i e, bura yazsaq böyük olacaq. 1-i bura olsun. Burada 7 e, yazmışıq. 5-i bura yazırıq ki böyük olacaq. E, nə yazırıq bura? 3-dür burada da. 3-ü yazsaq 3-ü yazsaq böyük olmayacaq axı. 2-dir burada neçədir? 3-dür. 4-də əlbəttə ki böyük olacaq. Fərqi yoxdur. Yəni bu ədədləri yazsaq, yerlərini dəyişsək, dəyişə də bilərik. Bir məsələn ki, deyək ki, belə deyək də, burada 3-dür, burada 4-dür. Bunların yeri dəyişsə 3-ünlə 1-in yeri dəyişsə heç bir dəyişiklik olmayacaq. Çünki yenə də nə olar? Məsələn ki, ikinci ədəd böyük olacaq birinciyə. Bu qədər, bu bir qədər yorucu oldu. Mən sözün düzü belə bir çalışmalar gözləmirdim, amma məcburi hamsının nəyinə mələk, bir-bir izah etməli bacardığımız qədər. Amma daha maraqlı çalışmalar qarşıda bizi gözləyir. Kiçi burada video izahı dayandırırıq. Növbəti video izahlarda görüşənə qədər.